14 iyun Beynəlxalq Qan Donoru günüdür. Bu məqsədlə Mərkəzi Qan Bankında daimi olaraq könüllü qan donoru olan vətəndaşlara, təşkilatlara hədiyyələr təqdim olundu. Qanın istifadə müddəti 42 gündür. Buna görə də qana daim ehtiyac var. Məsələn, ölkəmizdə 1500-dən çox talasemiyalı xəstələrə hər 2-3 həftədən bir qan transfuziya olunur. Bir nəfərdən alınan qan isə 3 qan komponentinin hazırlanması, yəni ən azı 3 şəxsə qan bəxş edərək həyatı xilas etmək deməkdir. Misal, Aleksandr Səmədov artıq 20 ildə 40 dəfə könüllü qan donor olub. Mən hər zaman Mərkəzi Qan Bankında qan vermişəm. Burada həkimlər öz işlərinə çox peşəkar yanaşırlar. Təklif edirəm ki, hamı qan versin. Çünki bu, bizim sağlamlığımıza da xeyirdir. Biz əslində bu təşəkkürnamə fərd olaraq bizə verilsə də, amma bu aksiyada iştirak edən həqiqətən də böyük kütlə var. Əslində bu təşəkkürnamə onların hər birinə düşür. Biz sahil qəsəbəsində yaşadığımız qəsəbədə, yəni sakinlərin arasında təbliğat, təşviqat işləri aparırıq bu arədə. Öncədən bir günlər təyin olunur təbii ki. Briqada şəklində Mərkəzi Qan Bankının əməkdaşları ora gəlirlər. Aksiya üçün yer təşkil olunur. Bütün gigiyenik qaydalara, təhlükəsizlik qaydalarına, sağlamlıq gigiyena qaydalarına uyğun olaraq. Və qəsəbə sakinləri arasında paylaşım getdiyindən sonra donorlar könüllü olaraq hər biri yaxınlaşıb bu aksiyada iştirak edirlər. Mərkəzi Qan Bankının müdiri Qumral Ələkbərova bildirdi ki, 2019-2020-ci illəri müqayisə etsək əgər, qan donoru olan şəxslərin sayı artıb. Daha dəqiq desəm, 2019-cu ildə 65.571 nəfər könüllü qan donoru olduğu halda, 2020-ci ildə bu rəqəm 79.000 olub. O həmçinin qeyd etdi ki, hazırda Qan Bankının ehtiyatında çatışmazlıq yoxdur. Qadınlar hər 4 aydan bir ildə 3 dəfə, kişilər hər 3 aydan bir ildə 4 dəfə minimum 50 kilogram çəkisi olan 18-60 yaş arası, 65 yaş arası əgər ilk dəfə qan verirsə, 60-dan böyükdürsə o qan verə bilməz, amma mütəmadi qan verirsə 18-65 yaş arası olan vətəndaşlarımız qan verə bilərlər. Qeyd edək ki, qan vermək bizim immun sistemimizə də müsbət təsir göstərir. Qan verən zaman bizdə yeni qan hüceyrələri yaranır. Bu isə immunitetimizi gücləndirir. Mərkəzi Qan Bankının da təbliğ etdiyi bu fikir kimi. Həyat xilas etmək qanımızda var.